Kürdəmirdə cinayət hadisəsi törədilib. Reportun yuxarı Şirvan bürosunun məlumatına əsasən bildirir ki, hadisə Kürdəmir rayon Xırdapay kəndində qeydə alınıb. Xırdapay kənd sakini 61 yaşlı Şəmiyev Məzahir Heybətoğlu aralarında yaranan ailə münaqişəsi zəminində oğlu 35 yaşlı Şəmiyev Elkəni ox tüfəngi ilə vuraraq qətlə yetirib. Hadisə yerində Kürdəmir rayonun hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.